Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyn TV izləyicəri. Mən Maksud Mahmudov bugün bəzi məqamlara toxunmaq istəyirəm. Səhv eləmirəmsə, dünən ya sürən gün ayın 14-mü, 15-mü bütün mətbuatda yazıldı ki, Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Mir Qafar Seyidov vəzifəsindən azad edilib və Respublika ya transportunun rəisi təyin edilib. Vilayət Eyvazı, çox maraqlı deyə, görən bu polis orqanında vəzifə adamları pensiya getməyir. Və yaxud gedəndən sonra yerlərinə oğlanlarını qoydular. Bu necə olur? Mir Qafar Seyidov banditizmin rəisi, Mir Qafar Seyidov Bakı Şəhər Baş Polis İdarəsinin rəisi, Mir Qafar Seyidov transportun rəisi. Bu nə qədər olacaq? Başqa yoxdur, savadlı qadrlarımız yoxdur da, Vilayət Eyvazov. Bunu saxlayıb keçirən başqa məsələ. Mir Qafar Seyidov. Amma ona haqq getdin Bakı Şəhər Baş Polis İdarəsindən. Çünki yeganə sən idin ki, şəhər polis rəisi kreditə adam buraxırdı. Biri mən. Kreditə tutub aparırlar yalanla. Oxuyurdular 30 min, 40 min, 50 min, 10 min verirdin, sonra ay-ayı bölüşürdün, buraxırdılar səni. Fakt mən. Nə olacaq o biznes? Adamlar var ki, 10 ay, 7 ay, 9 ay pul ödəyirlər. Xəyyətçi banyo, bank, xəyyətçi yox. Ora bank filialıydı. Polis bank filialı. Vəli Vazov, indi nəqliyyatda bu ərinə gələcək də. Mən faktla danışıram da. Xoşuma gəlməz axı. Çünki həmin Bakı Şəhər Baş Polis İdarəsində Raufdur Fətli şərəfsiz müstəntiqin sizin göstərişinizlə mənə qarşı saxta cinayət işi qaldırılmışdı. Səhv danışıram, Vilayət Eyvazov. Dinən səhv danışırsan. Çünki sənə deməli, Mir Qafar Seyidov kimi məmurlar sərf eləyir. Nə deyirsən, köhnə Brejnev vaxtında, yəqin ki, sən bilməlisən Brejnev kimi olub. Yufaqı bu yaxınlarda Ukrayna diplomu gəlib sənə də. Yaxınlarda deyəndə nazir olan vaxt idi, yoxsa mavin olan vaxt. Qeyraminin vaxtında sən almışsan hüququn Ukraynadan. Necə olur deyə Brejnev vaxtında deputatlar yığışanda orada Brejnev söhbət eləndə knopkanı basanda hamı yalandan əlini qaldırır deyə. Mir Qafar da elə döz sözün yan adam deyildi axı. Siz nə tutqalar çalırsınız, onunla da oynayanlardandır. Elələri sərf edərsənə, Vilayət Eyvazov. Hə, yaxşı adımdan çıxmışdı, qoy bir şey dediyim sənə. Eşitdiyimə görə bu səfirliyi var, Ukrayna səfirliyində Şakir Əliyev, MVD-dən gələn kuratordur. Göstəriş vermişsən ki, Maksudu tez ləğv elətdir hər şeyini Bakıya gətistir. Mən gecə-tez gələcəm, Vilayət Eyvazov. Mən orada doğulmuşam, mən Bakıma gələcəm. Elə bilmə ki, mən bu sözləri deməyəcəm. Mən bu sözləri deyəcəm. Bilirəm, məni zülüm verdirəcəksən. Bilirəm, mənim dırnaqlarımı çıxardacaqsan. Mənə zülüm verdirəcəksən. Mən səni qəşəyin tanıyam da. Amma mənim sözüm həqiqətdir. Mir Qafardan başqa adam yox idi. Göndərmişdi, çıxıb gedəydi də. Çıxıb gedəydi. Həmin Mir Qafar Seyidovun qohumları da cüda uğramışdılar. Pul almışdılar. Heç səsini də çıxartmadınız. Sizə sərf edir belələri. Sizə sərf edir belələri Azərbaycan xalqının qanını içməyə Vilayət Eyvazov. Mən ikinci kərəm deyirəm. O sənin tulaların var ya, burada səfirlikdə, Ukrayna səfirliyində Azərbaycan MVD-sindən göndərdin. Şakir Əliyevdir, Şahin Əliyevdir. Ona çatdır, dinən ki, mənim dalımda az düşsün. Əgər mən qeyri-qanlı nəsə bu Ukrayna dövlətində işim olsa, onlar özləri məni göndərəcələr. Belə canfəşanlıq eləməsin düşüb burada emigrasiya slujbasına, məhkəmələrə ki, Maksuda sığınacağını təsdiq eləməyin. Vilayət Eyvazov, ölənlərin o dünyaya nə apardı ki, sən nə aparasan? İnsanın ölüsünə, özünə nə qədər söhüşlər, nə qədər qarışlar gələr, hə? Nə qədər gələr? Səddam Hüseynlə Qəddafi o dünyaya nə apardı ki, sən nə aparasın? O bir sən acın adını çəkmirəm də, özünüzü gözünün qabağına götür. Ayıbdır. Vəzifə
tək sizə və sizin vəzifədən çıxanların balalarına aid deyil. Vəzifə savadlılarımıza aiddir, riayət eyvazıb. Bax, onda sən öz humanistliyi, bax, onda sən öz yerli pərəşliyi qırağa qoyarsan. Əsil humanistliyinə savadlı qadınları qoyarsan Bakı şəhər baş polis idarəsinə və yaxud nəqliyyat polisinə. Yəqin ki, mənim bu çıxışım yenə də səni əsəbləşdirəcək, yenə də Ukrayna Daxili İşlər Nazirinə zəng eləyəcəksən ki, maksudu tez eləyin qanaqaytanında. Allah bəla versin. Sağ olun, əzizləyicilər.